Xoş gördük uşaqlar. Növbəti dərsimizə başlayırıq. Bugün bizim mövzumuz canlılarda qıcıqlanma. Mən elə gəlir ki, siz qıcıqlanma sözünü bir neçə dərslərimizdə eşitmişsiniz. Yəni, lap əvvəlcə 6-cı sinifi başlayanda biz canlıları cansızlardan fərqləndirən xüsusiyyətləri sadalayanda o xüsusiyyətlərdən biri də qıcıqlanma olmuşdur. Yəni, cansızda qıcıqlanma müşahidə olunmur. Ancaq hər hansı bir canlı müəyyən qıcığa qarşı cavab reaksiyası verir. Misal üçün, biz burada bu şəkildə nəzər salanda baxırıq ki, yırtıcı heyvan dırnaqlı heyvanı qovur. Və təbii ki, bunun qaçmasına səbəb yırtıcını görməsi və yırtıcını görərkən onun özünü müdafiə eləməsi üçün ondan uzaqlaşmasıdır. Və buna da biz deyirik qıcıqlanma. Amma təbii ki, siz canlıların artıq 4 aləmə bölündüyünü bilirsiniz. Yəni, siz bilirsiniz ki, bakteriyalar, göbələklər, bitkilər və heyvanlar aləmləri var. Amma əsas qıcıqlanmanı biz görürük nələr üzərində? Bitkilər və heyvanlar üzərində. Təbii ki, biz özümüzdə canlıyıq, ən ali canlıyıq və bizim də qıcıqlanmalarımızı siz özünüz daima müşahidə edirsiniz. Onda gəlin, başlayaq. Bitkilərdə qıcıqlanmalar necə baş verir? Siz özünüz də bunu görürsünüz. Yəni, bəzən bitkilərdə olan yarpaqların solmuş vəziyyətdə, yəni solğun şəkil alıb, büzüşdüyünü görürük. Və yaxud da küstüm bitkisi var, bəlkə də görəniniz var. Həmin küstüm bitkisinin yarpaqlarına toxunan kimi onlar yarpaqlarını yığırlar. Və yaxud da günəbaxanın daima səbətinin, yəni o çiçək qrupunu, günəşin ardınca sanki getdiyini və buna görə də günəbaxan adlandırdığını müşahidə eləyə bilərsiniz. Və yaxud da otaq bitkilərinin həmişə yarpaqlarının pəncərə şüşəsinə tərəf çevrildiyini müşahidə eləyə bilərsiniz. Deməli, bu bitkilərdə bir növ qıcıqlanma adlanır. Və bitkilərin bu cür qıcıqlanması və qıcığa qarşı cavab reaksiyasının verməsinə biz tropizm deyirik. Əgər bitkinin kökü torpağa doğru hərəkət eləyirsə, buna biz deyək ki, geotropizm daha doğrusu. Və yaxud da, əgər o işığa qarşı reaksiya verirsə, dəyişirsə, biz buna deyirik fototropizm. Deməli, buradan aydın olur ki, havaya, işığa, torpağa qarşı bitkilərdə bu cür hərəkətlər, yəni qıcıqlanmalar müşahidə olunur. Və biz ikinci bir növbədə bitkilərdə belə bir halı təsadüf eləmək olur ki, bunu artıq tropizm yox, taksis adlandırırıq. Taksis nədir? Deyək ki, siz qıcı kimilərin, mamırların, spermatozoidlərinin olduğunu bilirsiniz. Yəni onların erkək qametləri qamçılıdır. Onlar daima suyun içərisində yumurta hüceyriyə doğru hərəkət edirlər. Buna biz deyirik, tropizm yox, buna deyirik biz taksis. Yəni, bu cür hərəkəti biz taksis adlandırırıq. Və yaxud da, əgər biz belə bir şəkilə nəzər salsaq, burada biz təbii ki, yarpaq görürük, amma bu yarpaq milçək tutanın yarpaqlarıdır. Deməli, orada ya milçək, ya hansısa bir həşərat, iki ayalı yarpaqlar var, çıxıntılıdırlar. Onlar bunu hiss eləyən kimi yarpaqların o hissəcikləri gəlir, bir-biri ilə qapanır. Deməli, qıcığa qarşı cavab reaksiyası alındı. Biz də bunu yenə də adlandırırıq taksis. Deməli, bitkilərdə həm tropizmi, həm də taksisi müşahidə eləyə bildik. Amma taksis hadisəsi təkcə bitkilərdə yox, heyvanlar aləmində də müşahidə olunur. Misal üçün, əgər biz amöb olan suya duz kristalları qoysaq, həmin duz artıq burada suyu tərkibini dəyişəcək, yəni şirin suda bilirsiniz ki, amöb yaşayır. Bu, duzlu su olduğuna görə onun üçün uyğun su deyil. Bu zaman o özünü qorumaqdan ötürün. Fikir verirsinizsə, burada onun yalançı ayaqları var idi. İndi həmin yalançı ayaqları yığdı. Deməli, bu, qıcığa qarşı cavab reaksiyası verdi. Və yaxud da yaşıl evqleniya işıq salan kimi bir tərəfdən onların hamısı fotosintez keçirdikləri üçün onlar işığa doğru hərəkət eləyirlər. Deməli, burada
biz bir hüceyrəli heyvanlarda qıcıqlanma gördük. Ümumiyyətlə, yadımıza salsaq ki, bir hüceyrəli heyvanlarda qıcığa qarşı cavab reaksiyası qıcıqlanmadır. Amma siz heyvanlarda ikinci növ qıcıqlanma ilə tanış olmuşsunuz. Hidradan başlayaraq, siz canlılarda qıcığa qarşı cavab reaksiyasına artıq refleks adını vermişsiniz. Və heyvanların quruluşu mürəkkəbləşdikcə, xüsusən sinir sistemi mürəkkəbləşdikcə, refleks də mürəkkəbləşməyə başlayır. Yəni, daha mürəkkəb refleksləri biz müşahidə eləyə bilirik. Və bunlarda reflekslər baş verəndə, misal üçün, burada balıqlara bir tərəfdən işıq düşür. Balıqlar işıq olan tərəfə doğru gedirlər. Artıq biz buna qıcıqlanmadır, amma refleks deyə bilərik. Yəni, izah elədiyim kimi, hidradan başlayaraq, heyvanlarda, indi biz bunları başqa heyvanlar üzərində də müşahidə eləsək, onların hamısında refleks olacaq. Yəni, bir hüceyrəlilərdə biz gördük refleksi, yox, qıcıqlanmanı. İndi hidradan başlayaraq, hidranın quruluşu bilirsiniz ki, sadədir. Onda sinir sistemi bir düyünlərdən və çıxıntılardan ibarətdir, yəni sinir hüceyrələrində və onlarda cəmi qıcığın qəbul olunması, qıcığa qarşı cavab reaksiyasının alınması üç mərhələdən ibarət olur. Yəni, qıcıqlandı, qıcıq ötürüldü və ona cavab reaksiyası verildi. Amma siz gəlin, misal üçün, insanı yadımıza salsaq, refleks gövsünün 5 hissədən ibarət olduğunu görürük. Deməli, getdikcə reflekslər mürəkkəbləşməyə başlayır. Və beyin qabığı əmələ gələn orqanizmlərdə reflekslər daha da mürəkkəb olur. Həmin o mürəkkəb reflekslərin həyata keçirilməsində mərkəzi sinir sisteminin çox böyük rolu var. Və siz yadınıza salsanız ki, bizim şərtsiz və şərtsiz reflekslərimizi, həmin şərtsiz reflekslər anadan gəlməkdir, amma şərti reflekslər həyatda qazanılan refleksləridir. Və şərti reflekslərin yaranması üçün biz deyirdik ki, mütləq beyin qabığı tələb olunur. Çünki beyin qabığımız, yarım kürələrimiz, digər şöbələri öz nəzarətində saxlayır. Və sual oluna bilər, qıcıqlanma canlılarda niyə baş verir, bunun səbəbi nədir və bunun əhəmiyyəti nədir? Onda biz deyirik ki, təbiətdə qıcıqlanmaların baş verməsi canlıların ətraf aləmə uyğunlaşmasını, onların həmin aləmdə özlərini müdafiə eləməsini təmin etmək üçündür. Hansı canlı öz yaşadığı mühitə yaxşı uyğunlaşıbsa, yaşadığı mühitdə onun qıcıqlara cavab vermə reaksiyası yüksək səviyyədədirsə, o, həmin yerdə, həmin mühitdə yaşayıb salamat qala bilir. Bu, deməli, canlılarda olan qıcıqlanmanın doğrudan da əhəmiyyətli olduğunu bizə çatdırır. Bugünkü dərsimiz bu qədər. Sağ olun, növbəti dərslərimizə qədər. Tapşırıqlarımızı mütləq nəzərdən keçirdin və onlara cavab tapmağa çalışın. Salam, əziz şagirdlər. Bugün sizlərlə biz turşu və əsasların quruluş formullarını öyrənəcəyik. Xatırlayırsınızsə, keçən dərs biz oksidlərin, yəni daha çox qeyri-metal oksidlərinin quruluş formullarını öyrənmişdik. Bugün isə biz həmin oksidlərin və ya digər qeyri-metalların əmələ gətirdiyi turşuların quruluş formullarını və ya əsasların quruluş formullarını öyrənəcəyik. Turşular suda ionlaşan, əsasən molekulyar quruluşlu maddələrdir. Misal üçün, hidrogen sulfid, sulfat turşusu, nitrat turşusu və ya hidrogen klorid turşusu. Biz bu maddələri daha öncəki siniflərdə qeyri-üzvü kimya kursunda yaxından öyrənmişdik. Bugün isə onların quruluşlarıyla tanış olaq. Gördüyümüz kimi, bu maddələrdən bəziləri oksigenli, bəziləri isə oksigensizdir. Yəni, sulfat və nitrat turşusu oksigenli, hidrogen sulfid, hidrogen klorid və ya sianid turşusu isə oksigensiz turşulardır. Oksigensiz turşuların quruluş formullarını yazarkən biz hidrogeni birbaşa qeyri-metal atomuna birləşdiririk. Misal üçün, hidrogen klorid bir hidrogen bir klora bir rabitə ilə birləşmişdir. Sianid turşusunda isə əsas
mərkəz atom karbon olduğu üçün hidrogen karbona, karbon isə azot atomla birləşmişdir. Nəticədə karbon 4 rabitə əmələ gətirir, azot 3 rabitə, hidrogen isə 1 rabitə əmələ gətirir. Bu rabitələrin sayı elementlərin valentliklərinə tam uyğundur. Digər bir nümunəmiz isə hidrogen florid olacaqdır. Hidrogen floriddə də xloriddə olduğu kimi hidrogenlə flor bir rabitə ilə birləşmiş olur və biz həmin rabitəni bir xəttlə göstəririk. Oksigenli turşularda isə biz ilk öncə hidrogen atomunu oksigen atomuna birləşdiririk. Oksigen atomu isə turşu əmələ gətirən atoma birləşəcəkdir. Nümunə üçün bor turşusuna yaxından nəzər salaq. Biz bor turşusunun tərkibindəki hidrogenləri oksigenlərlə birləşdiririk və 3 hidroksil qrupu əldə edirik. Daha sonra həmin oksigenlər ikinci valentliklərini bor atomu ilə birləşərək tamamlayırlar və bu bizə bor turşusunun quruluş formulunu vermiş olur. Oksigenli turşuların kimyəvi formulunda əgər oksigen hidrogendən çox olarsa, hidrogen ilə birləşməyən oksigenlər turşu əmələ gətirən atoma iki qat rabitə vasitəsilə birləşdirilir. Misal üçün, sulfat turşusu. Sulfat turşusunun kimyəvi formulunu dəqiqliyi ilə bilirik. H2SO4. Gördüyümüz kimi, hər hidrogen bir oksigenə birləşmiş olur və oksigenlər kükürdə birləşmiş olur. Digər qalan iki oksigen isə kükürd atomuna iki qat rabitə ilə birləşmiş olur. Nəticədə kükürd 6 valentlik göstərir, hər oksigen 2 valentliyini göstərmiş olur. Hidrogenlər isə qrup nömrələrinə uyğun olaraq 1 valentlik göstərirlər. Oksigenli turşularda əgər turşu əmələ gətirən element atomu 1-dən çoxdursa, həmin atomları oksigen ilə birləşdiririk. Həmin oksigen körpə oksigeni olacaq. Misal üçün H4P2O7 pirofosfat turşusu. Burada biz daha öncə qeyd etdiyimiz qaydalara uyğun olaraq hər bir hidrogeni bir oksigenlə birləşdiririk və 4 hidroksil qrupu əldə edirik. Daha sonra fosfor atomlarını bir oksigenlə birləşdiririk. Yerdə qalan 2 oksigen atomunu isə hər biri bir fosforla 2 qat rabitə ilə birləşmiş olur. Nəticədə fosfor atomları 5 rabitə əmələ gətirir, oksigenlər hər biri 2 rabitə və hər hidrogen də bir rabitə əmələ gətirmiş olur ki, bütün bu rabitə sayları elementlərin qrup nömrələrinə uyğun gəlir. Oksigenli turşulardan metasilikat turşusu bir istisna təşkil edir. Yadımızdadırsa, silisium dioksiddə eyni şəkildə istisna təşkil edirdi. Silisium dioksidin quruluş formulu da digər oksidlərin quruluş formulundan fərqli idi. Metasilikat turşusunda da oxşar fərqliliyi müşahidə edə bilərik. Bu gördüyümüz metasilikat turşusunun quruluş formulunu göstərir. Yəni, burada da görürük ki, bütün silisiumlar oksigenlər vasitəsilə bir-birləri ilə zəncirvari şəkildə birləşmiş olurlar. Digər iki oksigen isə hərəsi bir hidrogenə birləşmiş olur. Ümumiyyət etibarilə quruluş formulunun yazılışı daha öncə qeyd elədiyimiz qaydalara uyğundur. Biz metasilikat turşusunun kimyəvi formulunu şərti olaraq H2 silisium O3 şəklində yazırıq. Əslində isə bu formulu H2 silisium O3 N şəklində yazmaq məqsədə uyğundur. Biz metasilikat turşusunun kimyəvi formulunu şərti olaraq H2 silisium O3 şəklində yazırıq. Əslində isə bu formulu H2 silisium O3 N şəklində yazmaq məqsədə uyğundur. Metal oksidlərində olduğu kimi, metal hidroksidlərdə ion quruluşlu birləşmələrdir. Belə birləşmələr üçün quruluş formulları oksidlərdə olduğu kimi şərti yazılır. Yəni, əsasların metal hidroksidlərinin quruluş formulları şərti xarakteri daşıyır. Misal üçün, kalium hidroksid. Burada oksigen 2 valentli, hidrogen 1 valentli, kalium isə 1 valentlidir. Bu, elementlərin valentlik qaydalarına uyğundur. Amma gördüyümüz quruluş bizə kalium hidroksidin şərti quruluşunu verir. Əslində isə kalium hidroksidin kristal qəfəsi ion quruluşludur və bu formuldan tamam fərqlidir. Eyni şəkildə kalsium hidroksid və ya alüminium hidroksidi də nümunə olaraq verə bilərik. Gəlin, kitabımızda qeyd olunan bir sualın cavabına nəzər yetirək. Hansı halda
metafosfat turşusunun grafik formülü düzgün verilmiştir. Bildiğimiz kimi metafosfat turşusunun kimyevi formülü HPO3'dür. Yani bu cevaplardan HPO3'e uygun olmayan cevapları avtomatik olarak səhv cevaplardır. Misal üçün D variantı H3PO3 formuluna uygundur ki, bu fosfit turşusunun formuludur. HPO3 formuluna uygun gelen A ve E variantları mövcuddur. Ama A variantında bir oksigen bir valentli, hidrogen ise iki valentlidir. Quruluş formulları yazarken, quruluş formulları qaydalarını öğrenirken biz qeyd etmişdik ki, oksigen hidrogenle birleşir, ama daha sonra hidrogen turşu əmələ gətirən atomla deyil, oksigen turşu əmələ gətirən atomla birləşmiş olur. Bu qaydaya uyğun olaraq düzgün cavabımız E variantı olacaqdır. Burada hidrogen oksigenlə birləşib, oksigen isə fosfor atomuyla. Digər iki oksigen isə fosforla iki qat rabitə ilə birləşir. Nəticədə fosfor 5 valentli, oksigenlər isə 2 valentli olur. Hidrogen isə 1 valentli olmuş olur. Qulaq asdığınız üçün təşəkkür edirəm. Gələn dərsə qədər. Hello dear 10th graders, welcome to our lesson. Today we are taking lesson 5, the last lesson from unit 1. Our topic is poor or rich. At the beginning, I would like to introduce you a word file. Collateral, property or valuable item that can be claimed by a bank. Synonym, guarantee, insurance. Deny, refuse to give something requested, desired to someone. Synonym, disclaim, contradict, refuse. Disburse, pay out money, especially from a fund collected for a purpose. Empowerment, authorization, giving someone the power. Expand, become greater in size, become bigger, wider. Jute, fibers, thin threads that are taken from stems of a tropical plant and that are used for making rope or rough cloth. Flood, cover an area or land with water. Overflow. Interest-free, with no interest charged on money. And the second meaning, to pay the money that has been borrowed. Newsprint, paper for newspapers. Loan, an amount of money that an organization or bank lends. Set out, start, lay out, make one's way, direct one's steps, pick one's way. Shack, a roughly built hut or cabin. Shed, a small building that is mainly built of wood and that is used for keeping things in. Shed tears has the meaning of crying, weeping. Thrive, grow or prosper vigorously. Now I'll tell you a story, but this story not about how money makes us rich. The story is about the simplicity of having God in our lives. Once a rich man took his son on a farm of a poor man. He wanted to spend time in the village and he wanted to show his son how poor someone can be. So they spent a day on the farm of a poor man, and then he asked his son, "Did you see how poor they were?" The son said, "Dad, we have a dog, they have four. We have a pool, they have rivers. We have lanterns at night, they have stars in the sky. We buy food, they grow food. We have walls to protect us, they have friends. Father, thank you very much for showing me how poor we were." I think you got the moral of the story. How to live better? What should we do in order to live in better conditions? And how can we get rid of poverty? The aim of our today's lesson is not to highlight poverty,
We want to find the ways out of poverty. We have exercise number 3, children problem solving. In your textbook, you are given 3 problems and you need to solve these problems. I have chosen one of the problems. Let's do together and find solution to the problem. This passage about Sophia. Sophia wants to make sandwiches and fresh bread for people working in offices. Sophia has been working in a bank for 5 years, saving money to keep her family, her 3 children and disabled husband. But Sophia doesn't earn enough money. The money she earns isn't enough to keep her family. She just makes both ends meet. But Sophia knows that she can earn more money and she can make more quality products by buying equipment and ingredients. But she can't afford because she hasn't got enough money to realize, to implement her wish. And Sophia doesn't know anything about running a business and keeping an account. What shall we do? How can we help Sophia? Children, we can instruct Sophia, we can explain to Sophia, she can take a loan, as we learned at the beginning of the lesson, that loan is amount of money that a bank or organization lends. So she can take some loan from a bank, she can leave her collateral if it's needable, and she can invest this money into her business, she can buy equipment and ingredients, and in this way she'll be able to make more quality products, she will make more money and she will make profit, and then she will be able to repay her loan, to settle her debts. And don't forget, dear children, that it's important to help those who need a push and support. I would like to read you some quotations. I like this quotation by Confucius. You can give a man a fish and you will feed him only for a day. By teaching him how to fish, you will feed him for a lifelong. In Sophia's example, we've seen that we should help those, we should support those who need help. And in this way, they will be able to succeed and to have a successful life. If you help your friends to write control work, if you give your work to cheat, it means that you don't help them really. Actually, just you can help only for a day, yes? But by helping, by explaining how to do, how to solve problems, for example, in math or in other subjects, you will be able to help your friend. You provide a real help and you teach your friend how to solve problems. And in this way, as it is said in the quotation, you will feed for life long. Then, unity, discipline, and work is the path to achieve success. One man is no man. Together we are power. Together we can't be broken easily. When we are united, we'll be able to achieve a lot of progress. We'll be able to overcome all hardships of life. And discipline. Discipline is one of the main keys to productivity in work. And don't forget, children, that collaboration is the main key to success at work. United, when we collaborate, when we cooperate, we can carry out very productive work. Don't forget that discipline is very important. People work because they need money to live. Yes, of course, we earn our livings because we cover our demands, our expenses. But money is not the main reason that people stay in jobs. People like communication. They communicate. They enjoy being with other people to help them solve the problems and to get a product. Industrious people can gain everything by working hard. Yes, it's true. Working honestly and being industrious will promote, will pave the way to a lot of achievements. If you work
honestly and if you work hard, you will be able to achieve a lot of progress in your life. And now let's pay attention to our grammar focus. We're learning the present perfect continuous tense form. So we use the present perfect continuous form for activity that started in the past that has continued up to the present moment and is still in progress. When we want to show the duration of activity and there is question, how long, for example, for 3 days since last year, we use the present perfect continuous tense form. Now, I would like to draw your attention to our table. We use I, you, we, they, plus have, plus been, and plus verb with ing form. And he, she, it, plus has, plus been, again, plus verb with ing form. This is positive sentence. For example, I have been learning English for 2 years. You have been reading for 2 hours, or I have been waiting for you for ages, for example. She's been cleaning her room since yesterday. And pay attention to adverbs of time. We use the present perfect continuous tense with for and since. We can say for 2 hours, for 5 days, for a week, for 6 months, for 20 minutes, for ages, for 30 years, for a long time. And since 9 o'clock, for example, since 2005, since August, since Monday, since April, since morning, since Nowruz, since Christmas, since they were at school. And how to make interrogative form? We put have or has in front of subject. For example, have, then subject, have I, have you, have we, have they been learning English for 2 years? This is a general question. Yes, I have, or no, I haven't. Has she been working in this school since 2007? Has she been working in this school since 2007? Yes, she has, or no, she hasn't. And we make negative form by using negative particle not after have or has. For example, I haven't been learning English for 2 years, or you haven't been reading for 2 hours. As I explained to you, dear children, that we use the present perfect continuous tense form to show the duration of the activity. How long, for example, the activity has been taking place. I have been waiting for you for 2 days, for example. She's been learning English for 5 years. Okay, dear children, so remember that with non-action verbs such as know, believe, like, recognize, love, hate, agree, and others, we use only the present perfect tense form. In this meaning, we show the duration of activity. Let's continue. Now, we have to do exercise that is given in our student book. Let's practice together. Choose the correct, appropriate tense form. I have had, or I have been having French courses since Monday. I explained to you that when we show the duration, we use the present perfect continuous tense form. But when we speak about stative verbs and when we deal with non-action verbs and when we speak about possessions, we use only the present perfect tense form. So I've had French courses since Monday. So this variant is correct. Then Isla has read, or Isla has been reading some magazines for an hour. Again, Isla, I think you guessed right. Isla has been reading some magazines for an hour, because we show here the duration of the activity. Someone has ridden or has been riding my bike and has broken or has been breaking it. Think, children, you are clever minds, you are brilliant minds. I suppose you have found correctly. So someone has been riding my bike and has broken it. When we speak about the present perfect tense form, we focus our attention on the result of the activity. But when we use the present perfect continuous tense form, we focus our attention on activity itself. And we also use the present perfect continuous tense form for an activity that has been recently in progress, that
incomplete activity that was in progress over a certain period of time. Elvin has translated or has been translating the magazine for a week. Elvin has been translating the magazine for a week. Elvin started and he's still translating. How long has he been translating? He has been translating the magazine for a week. I have read or I have been reading two books this week, which is correct. I have read, children, when you ask a question, how many, how much, how often, we use the present perfect tense form. So, I have read two books this week. Here you are. I have looked or I have been looking for you everywhere. Of course, I have been looking for you everywhere. Again, we focus our attention on the activity itself. I have been looking for you for everywhere. And the seventh sentence, you have cooked or you have been cooking pilaf for an hour and haven't finished or haven't been finishing yet. Which is correct, children? Of course, you have been cooking pilaf for an hour, you are still cooking, and you haven't finished yet. You know that we use yet, already, just, so far, in present perfect tense form. Let's continue. They have built or they have been building their cottage for 3 years. They have been building their cottage for 3 years. Again, we show the duration of activity. My mom has to take my little sister to the dentist as she has broken or she has been breaking her tooth. You see, children, here we see the result. My sister has broken her tooth and my mom has to take her to the dentist. So we choose has broken. Okay, and this is your assignment. Exercise number 4, page 45. Read the text and match the words in bold to their definitions. That is all for today. Thank you for watching us. Be wealthy and healthy. Bye-bye. See you next time. Salam değerli onuncular, hər birinizi növbəti dərsimizdə xoş gördük. Bugünkü dərsimizin mövzusu yerin forması və ölçüləri, yer səthində günəş şüalarının düşmə bucağının və vaxt fərqlərinin hesablanmasına aid olacaq. Bu dərs sayəsində siz yerin forma və ölçülərinə əsasən riyazi hesablamalar aparacaq, həm də yerin hərəkəti nəticəsində baş verən riyazi dəyişiklikləri əsaslandırmağı bacaracaqsınız. İlk öncə sizə belə bir sual ünvanlamaq istərdim. Yerin günəş sistemində hərəkəti nəticəsində baş verən prosesləri riyazi hesablamalarla ifadə etmək mümkündürmü? Biz indiyə qədər coğrafiya fənnindən yerin öz oxu ətrafında, günəş ətrafında hərəkəti ilə bağlı müxtəlif biliklər əldə etmişik. Yəni, yer kürəsi öz oxu və günəş ətrafında hərəkət edən zaman müəyyən ritmik qanun uyğunluqları uyğun olaraq hərəkət edir. Və o qanun uyğunluqları biz riyazi dillə müəyyən dərəcədə ifadə edə bilərik. Yerin forması və ölçülərini ilk öncə mən sizin diqqətinizdə çatdırmaq istərdim. Yerin forması və ölçüləri haqqında qədim dövrlərdən insanların müəyyən fikirləri mövcuddur. Məsələn, Şumerlər, Babillər, Hindlilər yerin forması haqqında ibtidai təsəvvürlərini irəli sürmüşlər. Siz aşağı siniflərdən bunlarla tanış olmuşsunuz. Daha sonralar coğrafiya elmində yer kürəsinin forması haqqında artıq elmi fikirlər formalaşmağa başlayır. Bu da qədim Yunanıstanda əsasən Pifagorun, Aristotelin, Eratosfenin, Ptolomeyin fikirləri ilə daha da öz sübutunu tapmışdır. Yerin forması haqqında ilkin elmi fikirlər onun kürə formasında olmasını irəli sürməyə imkan verir. Yer ilk öncə alimlərin düşüncələrinə görə, xüsusilə Pifagorun ilkin təsəvvürünə görə yer kürə formasındaydı. Daha sonralar 17-ci əsrin sonu, 18-ci əsrin əvvəllərində İsaac Newtonun ümumdünya cazibə qanunu kəşf etməsi nəticəsində yerin forması haqqında olan fikirlər nisbətən dəyişdi. Yerin forması artıq kürə formasına deyil, fırlanma ellipsi formasına, yəni ellipsoid formasında olması irəli sürüldü. İsaac Newton güman edirdi ki, fırlanan cisimlər mütləq fırlanma oxu boyu batıq vəziyyətdə olmalıdır və basılmalıdır. Həmən basıqlığı ellipsoid formasında olmasını artıq İsaac Newton irəli sürür. Daha sonralar aparılmış kosmik tədqiqatlar göstərir ki, yer kürəsinin müəyyən hissələrində çıxıntılar mövcuddur və yer kürəsi ellipsoid formasında deyil, daha fərqli formadadır. Bunu bir vaxtlar ürəyə, insan ürəyinə bənzətdiklərinə görə kardioid forma adlandırırlar. Daha sonralar isə artıq yerin heç bir həndəsi formaya, heç bir
digər formalara oxşamadığını, yerin özünə bənzədiyini iddia elədilər və yerin formasını 1924-cü ildə bağlanmış beynəlxalq sazişə əsasən geoid forma olaraq qəbul etdilər. Geoid forma əsasən okean səviyyəsindən ölçülən forma hesab olunur. Ona görə nisbətən burada hamar əks olunmuşdur. Daha sonra növbəti forma isə yerin fiziki səthidir. Geoidin özünün forması isə gördüyünüz bu şəkildə tam əks olunmuşdur. Yerin forması bu cür olsa da, lakin yerin ölçülərini ellipsoid formasında qəbul etmişlər və Krasovski 1940-cı ildə qeyd olunan ölçüləri təklif etmişdir. Yerin qütblərdən basıq olması onun fərqli radiuslarının olmasına səbəb olmuşdur. Ekvatorial radius 6378 km, qütb radiusu isə 6357 km-dir. Qütb radiusu ekvatorial radiusdan təxminən 21 km qısadır. Bu isə yerin basıqlığı adlanır. Yerin ekvatorial diametri, yəni ən enli hissədə olan diametri 12756 km-dir. Eyni zamanda biz ekvatorun uzunluğunda deyə bilərik. Ekvator xətti bildiyimiz kimi coğrafi qütblərdən bərabər məsafədə yer səthindən keçən ən uzun paraleldir. Onun uzunluğu isə 40076 km-dir. Eyni zamanda biz meridianlar anlayışını da aşağı siniflərdə öyrənmişik. Meridian nə idi? Meridian coğrafi qütblərdən keçməklə yer səthindən keçən ən qısa xəyali yarım çevrələri idi. Onların uzunluğu isə hər biri bir-birinə bərabərdir. 20.4,5 km qəbul edilmişdir. Meridian çevrəsinin uzunluğu isə 40.009 km-dir. Biz burada eyni zamanda yerin həcmini də görürük. Təxminən 1.1 milyard kub kilometr yerin ümumi həcmidir. Yerin ümumi sahəsi isə yer səthinin təbii ki ümumi sahəsi təxminən 510 milyon kvadrat kilometrdir. Bunun da bildiyimiz kimi 361 milyon kvadrat kilometri suyun sahəsinin payına düşür. 149 milyon kvadrat kilometr sahə isə qurunun payına düşür. Yer kürəsinin modellərini əsasən biz müasir dövrdə globus adlandırırıq. Globuslar qədim dövrlərdən tərtib olunmuşdur. Bizə məlum olan, lakin bugünümüzə gəlib çatmayan ilk globusun müəllifi Miloslu Krates hesab olunur. Daha sonralar bugünümüzə gəlib çatan globusu biz əgər adını qeyd etsək, 1492-ci ildə Martin Behaim'ın hazırladığı yer alması globusudur ki, burada öz əksini tapmışdır. Və gördüyünüz bu globus isə tədris globuslarına daxildir. Tədris globuslar isə miqyasına görə əsasən 3 qrupa bölünür. Böyük miqyaslı tədris globusları əsasən 1 bölünsün 30 milyon, orta miqyaslı tədris globusları 1 bölünsün 50 milyon, kiçik miqyaslı tədris globusları isə 1 bölünsün 83 milyon kimi qəbul edilmişdir. Dərsimizin ikinci hissəsi əsasən məsələlərlə, yəni praktiki tapşırıqlarla bağlıdır və biz verilmiş praktiki tapşırıqları yerin formasına uyğun olaraq, eyni zamanda yerin hərəkəti ilə bağlı olan praktiki tapşırıqları sizinlə birlikdə icra edəcəyik. Tapşırıq 1-də qeyd olunur ki, əgər biz bu verilmiş deməli, kontur xəritə üzərindəki məntəqələri diqqətlə kitabdan, dərsliyimizdən, nəzərdən keçirsək və həmin kontur xəritə üzərində verilmiş məntəqələrə uyğun verilmiş tapşırıqları icra etməliyik. Günəş M məntəqəsində zenitdə olarsa, M məntəqəsi təxminən yerləşir 15 dərəcə şimal enliyində. Y və B məntəqələrində günəş şüalarının düşmə bucağını tapın. Biz bu zaman Y və B məntəqələrini buradan müəyyən edirik. Y məntəqəsi 60 dərəcə şimal enliyi və B məntəqəsi 30 dərəcə cənub enliyində yerləşir və biz buna əsasən günəş şüalarının düşmə bucağını müəyyən etməliyik. İlk öncə istərdim sizə günəş şüalarının düşmə bucağının hesablanması ilə bağlı olan düsturu izah edim və onunla bağlı olan riyazi hesablama, sadə riyazi hesablama qaydasını sizinlə bölüşüm. Bunun üçün biz gəlin yerin formasını ifadə edən şaquli xəttimizi çəkək. Ekvator xəttini qeyd edək və günəş şüalarının ekvatorda zenitdə olduğu tarixə uyğun olaraq, məsələn, 21 martda günəş şüaları ekvator xəttinə düz bucaq altında düşür, bunu qeyd edirik və digər məntəqələrdə günəş şüalarının düşmə bucağının tapılması üçün sadə hesablama qaydasını icra edək. Əgər 21 martda günəş şüaları ekvatora düz bucaq altına düşürsə, belə bir situasiya qura bilərik. 30 dərəcə
şimal enliyində günəş şüalarının düşmə bucağı nə qədər olar? Bunun üçün biz düsturumuzdan istifadə edə bilərik. Omega bərabərdir 90 çıxılsın fi plus minus a. Verilmiş şərtə əsasən gəlin vahidləri öz yerlərinə yerləşdirək. İlk öncə biz həmin məntəqədə günəş şüasının düşmə bucağını tapmaq istəyirik. Təbii ki, bu omega ilə işarə olunacaq. Əgər biz omeqanı tapmaq istəyiriksə, bu zaman burada qurulmuş üç bucaqdan asanlıqla istifadə edə bilərik. Deməli, ilk öncə bunlar arasındakı fərqi tapacaq. Bunlar arasındakı fərq fi plus minus a-nı ifadə edir. Nə zaman plus, nə zaman minus olur, onu da biz sizin diqqətinizə çatdıracaq. Və burada fi günəşin zenitdə olduğu coğrafi enlikdir. A isə bizdən soruşulan coğrafi enlikdir. Bunlar arasındakı fərqi tapmaq üçün gördüyümüz kimi bunların arasındakı dərəcə fərqini böyüdən kiçini çıxmaqla tapa bilərik. 30 dərəcədən 0 dərəcəni çıxdıqda 30 dərəcə alınır. Elə bizim düz bucaqlı üç bucağımızda həmin bucaq da 30 dərəcə olacaqdır. Əgər bu 90 dərəcədirsə, verilmiş bucaq 30 dərəcədirsə, biz asanlıqla buradan omega bucağını müəyyən edə bilərik. 90 dərəcə, biz bilirik ki, düz bucaqlı üç bucaqda bucaqlardan biri 90 dərəcədirsə, digər iki bucağın cəmi də 90 dərəcə olmalıdır. Bu əgər 30-dursa, burada isə 60 dərəcə almış olarıq. Və düsturda göründüyü kimi bucaqlara uyğun olaraq, hərflərə uyğun olaraq biz burada verilmiş rəqəmləri ifadə etdik və doğru cavabımızı aldıq. Doğru cavab 60 dərəcə edəcək. Əgər günəşin zenitdə olduğu enliklə bizdən soruşulan coğrafi enlik eyni yarım kürədə olarsa, biz böyüyündən kiçiyini, dərəcələrin böyüyündən kiçiyini çıxmaqla hesablamamızı apararıq. Yəni bu mürtəzənin içini almış olarıq. Əgər günəşin zenitdə olduğu coğrafi enliklə bizdən soruşulan coğrafi enlik fərqli yarım kürələrdə olarsa, bu zaman onlar arasındakı fərqi həmin dərəcələri toplamaqla müəyyən edərik ki, burada fi plus a olacaqdır ki, biz bununla bağlı istəyirsiniz gəlin bir tapşırığı da icra edək. Məsələn, günəş 10 dərəcə şimal enliyində zenitdə olarsa, biz bunu sadə üç bucaq qaydası ilə icra edək. Bu zaman gəlin görək, 40 dərəcə cənub enliyində günəş şüalarının düşmə bucağı nə qədər olar? Bunun üçün biz ilk öncə fi plus minus alfanı müəyyən etməliyik. Günəşin zenitdə olduğu coğrafi enlik 10 dərəcə şimal enliyi, bizdən soruşulan coğrafi enlik isə 40 dərəcə cənub enliyidir. Bunlar arasındakı fərq 50 dərəcə edir və biz verilmiş istiqamətə də 50 dərəcəni qeyd edə bilərik. Təbii ki, bu bucağımız 90 dərəcədir və 90 dərəcədən 50 dərəcəni çıxmaqla verilmiş günəşin düşmə bucağını müəyyən edə bilərik. Bu isə 40 dərəcə edir. Doğru cavabımız 40 dərəcədir. Yəni, fərqli istiqamətlərdə olanda fi plus a, eyni yarım kürələrdə olanda fi minus a kimi ifadə olunur. İndi gəlin, verilmiş məsələ üzərində həmən hesablamamızı icra edək. İlk öncə günəş M məntəqəsində zenitdə olarsa, Y və B məntəqələrində günəş şüalarının düşmə bucağını tapın. Gəlin, bunu hesablayaq. M məntəqəsi yerləşir 15 dərəcə şimal enliyində. Əgər günəş zenitdədirsə, bu zaman biz ilk olaraq Y və B məntəqələrində günəş şüalarının düşmə bucağını müəyyən etməliyik. Y məntəqəsi 60 dərəcə şimal enliyində yerləşir. Biz ilk öncə bunlar arasındakı fərqi müəyyən edirik. 60 dərəcə və 15 dərəcə şimal enlikləri eyni yarım kürədə yerləşdiklərinə görə böyüyündən kiçiyini çıxırıq. Bu zaman biz 45 dərəcə almış olarıq və bu bucağımız 45 dərəcə edəcək. Və bu da 90 dərəcə olarsa, günəşin düşmə bucağı da həmin məntəqədə, yəni Y məntəqəsində 45 dərəcə olacaqdır. 45 dərəcə günəş şüalarının düşmə bucağı o deməkdir ki, həmin məntəqələrdə Şaquli dirəyin kölgəsi D
Dirəyin öz uzunluqlarına bərabərdir. Yəni bütün cisimlər əgər günəşə tərəf dayanırsa, şaquli istiqamətdə. Onların kölgəsinin uzunluğu özünə bərabərdir. Bu da riyazi qanuna uyğunluğa görədir. Yəni biz bilirik ki, 45 dərəcəli bucağı olan düz bucaqlı üç bucaq bərabər yanlı düz bucaqlı üç bucaqdır. Yəni şaquli cismin kölgəsi öz uzunluğuna bərabər olar. Yəni buradan da biz onu müəyyən edə bilərik. İndi gəlin baxaq görək B məntəqəsi. B məntəqəsi 30 dərəcə cənub enliyində yerləşir. Elə bunun üzərində biz bu sxemimizi qura bilərik. 30 dərəcə cənub enliyində yerləşirsə, yenə aradakı fərqi tapırıq. Yenə görəcəksiniz, fərqli yarım kürələrdə olduğuna görə biz bunları toplayacağıq. 45 dərəcə edir və yenidən tapdığımız bucaq 45 dərəcə edəcəkdir. Yenə bura üçün də deyə bilərik, günəş şüaları 15 dərəcə şimal enliyində zenitdə olarsa, 30 dərəcə cənub enliyində yerləşən məntəqələrdə günorta vaxtı şaquli cisimlərin kölgələri öz uzunluqlarına bərabərdir. İkinci tapşırığa diqqət yetirək, günəş A məntəqəsində zenitdə olarsa, hansı məntəqələrə günəş şüaları ən böyük və ən kiçik bucaq altında düşər? Əgər A məntəqəsində zenitdədirsə, A məntəqəsi ekvator üzərində yerləşir. Ən böyük bucaq ilə A məntəqəsində müşahidə olunacaq. Çünki harda zenitdədirsə maksimum 90 dərəcə orada müşahidə olunur. Və günəş şüalarının ən kiçik bucaq altında düşdüyü məntəqələr isə coğrafi qütblər olacaq ki, biz həmin qütblərdə günəş şüalarının 0 dərəcə bucaq altında düşdüyünü hesablamaqla müəyyən edə bilərik. Günəş şüalarının düşmə bucağına aid bir sıra maraqlı tapşırıqlar var. Bu tapşırıqlardan bir nümunəni mən sizə bu verilmiş tapşırığın birinci hissəsinə aid olan hissəsini işləyəcəm. Qalanları isə siz özünüz evdə hesablayacaqsınız. Deməli, verilənlərə əsasən məntəqənin yerləşdiyi şimal və cənub coğrafi enliklərini təyin edin və cədvəli tamamlayın. Günəş şüalarının düşmə bucağı 26,5 dərəcə, günəşin zenitdə olduğu coğrafi enlik isə 23,5 dərəcə şimal enliyi. Biz burada da qeyd edə bilərik həmin sxemi. Əgər 0, günəş şüaları zenitdə olan coğrafi enlik 23,5 dərəcə şimal enliyindədirsə, 23,5 dərəcə şimal enliyində əgər günəş şüaları zenitdədirsə, gəlin müəyyən edək görək, günəş şüalarının 26,5 dərəcə bucaq altında göründüyü coğrafi enliklər haralara uyğun gəlir təxminən. İlk öncə nəyi müəyyən edirik? Əgər bu bucaq 90 dərəcədirsə, gəlin baxaq görək 90-dan 26,5-i çıxanda neçə dərəcə alınır? Təbii ki, bura nə qədər düşür? 63,5 dərəcə. Əgər biz 63,5 dərəcəni müəyyən etdiksə, deməli, biz verilmiş məntəqələr arasındakı dərəcə fərqini asanlıqla tapa bilərik. 23,5 ilə 63,5 dərəcə fərqə malik olan məntəqəni müəyyən edirik. Eyni zamanda cənub istiqamətində yenidən eyni bucaq olduğuna görə 63,5 dərəcə fərqə malik olan məntəqəni müəyyən edirik. 23,5-in üzərinə 63,5-i gəlsək, eyni yarım kür olduğuna görə biz geriyə qaydanda toplayacağıq. Bu nə qədər edir? Təxminən deməli 87 dərəcə şimal enliyi. Cənub istiqamətinə gəlsək isə 23,5 fərqli yarım kürələr olduğuna görə 63,5-dən 23,5-i çıxırıq və cənub enliyini burada qeyd edirik. Bu da eləyir 40 dərəcə cənub enliyi. Doğru cavablarımız olacaq 40 dərəcə cənub enliyi və 87 dərəcə şimal enliyi. Bu məsələdə isə şərt bir qədər fərqlidir. Verilənlərə əsasən günəşin hansı coğrafi enlikdə zenitdə olduğunu hesablayın və cədvəli tamamlayın. Burada günəş şüalarının düşmə bucağı verilmişdir. Eyni zamanda məntəqənin coğrafi enliyi verilmişdir. Günəş şüaları harda zenitdə olduğunu biz buna əsasən müəyyən edə bilərik. Deməli, ilk öncə biz günəş şüalarının bizə verilmiş coğrafi enliyi qeyd edirik. 40 dərəcə şimal enliyi. Və burada günəş şüalarının düşmə bucağı təxminən 73,5 dərəcədir. Biz günəş şüalarının hansı enlikdə zenitdə olduğunu asanlıqla artıq müəyyən edə bilərik. Görürsünüz ki, bu əgər 90 dərəcədirsə, 90-dan 73,5-i çıxmaqla biz 16,5 cavabını alırıq və bizim
yerleştiğimiz coğrafi enlikle güneşin zenitte olduğu coğrafi enlik arasında 16 tam onda 5 derece fərq olmalıdır. 40 dereceden 16 tam onda 5'i çıkmakla biz 23 tam onda 5 dereceni almış oluruq. Deməli, güneş şuaları 23 tam onda 5 derece şimal enliğinde zenitte olacaktır. Diğer tapşırıqları da eyni qayda ile, analoji qayda ile siz işleyeceksiniz. Gəlin indi növbəti tapşırığımıza nəzər yetirək. Yaz gecə gündüz bərabərliyi günündə günəş şüalarının 50 dərəcə bucaq altında düşdüyü şimal və canıb enlikləri arasındakı məsafə xəritə üzərində 20 cm-dir. Həmin xəritənin miqyasını tapın. İlk öncə biz yaz gecə gündüz bərabərliyi günü günəş şüalarının harda olduğunu bilirik. Onu qeyd edək. Bilirik ki, günəş şüaları 21 martda ekvator üzərində zenitdə olur və Güneş şüaların 50 derece bucak altına düştüğü şimal ve canıb enlikleri. Güneş şüaları 50 derece iki istikamette görünebilir. Şimal ve canıb enlikleri. Ve gelin müəyyən edək ki, onlar hansı coğrafi enliklere uygun gelir. 90'dan 50'ni çıxırıq 40 derece edir. Ve bunların arasındaki fark 40 derece etmelidir. Her iki istikamette eyni hesablama olduğuna göre 40 derece edir. Ve məntəqənin biri 40 derece şimal enliyində yerləşir, digəri isə 40 dərəcə cənub enliyində yerləşir. Bunları müəyyən etdikdən sonra bunlar arasındakı ümumi fərqi müəyyən edə bilərik. Bunlar arasındakı ümumi fərq 80 dərəcə edir və biz həmin dərəcəyə uyğun 1 dərəcəlik meridian qövsünün uzunluğunu tapmaqla, yəni bildiyimiz kəmiyyətlə 80 dərəcəlik dərəcə fərqi meridian üzərində neçə kilometr olduğunu hesablayırıq. Bunu da hesablamaq üçün 80 vurulsun 1 dərəcəlik meridian qövsünün uzunluğu 111 bərabərdir. 8880 kilometr edir. Və əgər bu xəritə üzərində 20 cm ifadə olunmuşdursa, biz yeni tənasüb qaydası ilə bunları ifadə edə bilərik. Deməli, 20 cm-də Əgər 8880 kilometr verilmişdirsə, xəritənin miqyasını soruşduğuna görə 1 santimetrdə nə qədər olduğunu biz tapmalıyıq. Buradan isə biz 8880-i əgər 20-yə bölsək, x bərabərdir 444 rəqəmini almış olarıq. Və bunu miqyasa çevirmək üçün isə 1 bölünsün 444, yanında isə kilometr olduğuna görə 50 yazılacaqdır. Doğru cavabımız 1 bölünsün 44 milyon 400 min olacaq. Növbəti tapşırığımız isə 40 dərəcə cənub enliyində yerləşən və şimala doğru meyilliyi 14 dərəcə olan dağ yamacında qış günlərində günəş şüalarının düşmə bucağını hesablayın. Bu bir qədər fərqli tapşırıqdır və biz bu fərqliliyi indi hiss eləyəcəyik. Gəlin ilk öncə 40 dərəcə cənub enliyində qış günlərində günəş şüalarının düşmə bucağını müəyyən edək. Sonra verilmiş şərtə əsasən hesablamamızı apararıq. Deməli, qış günlərində günəş şüaları 23,5 dərəcə cənub enliyində düz bucaq altında görünür və biz buna əsasən məntəqədə günəş şüalarının düşmə bucağını müəyyən edə bilərik. Hələlik ilkin versiya olaraq bunu hesablayırıq. 23,5 ilə 40 dərəcə hər ikisi cənub yarım kürəsində olduğuna görə aradakı fərqi tapırıq. 16,5 dərəcə edir və bu bucağımız da 16,5-dir. Günəş şüalarının düşmə bucağı 73,5 dərəcə edəcəkdir. Və bu şəraitdə biz müəyyən edə bilərik. Şimala doğru meyli 14 dərəcə olan dağ yamacında günəş şüasının düşmə bucağı nə qədərdir? Şimala doğru meyli deyirsə, təbii ki, meyli şimal istiqamətinə göstərəcəyik və düşmə bucağı meyliyin dərəcəsi 14 dərəcədir. 14 dərəcəni də biz bucaq böyüdüyünə görə 73,5 dərəcənin üzərinə gəlirik. Bu zamanda edir 73,5 dərəcə, üstə gəl 14 dərəcə, o da bərabərdir, 87,5 dərəcə.
Doğru cevabımız 87,5 derece edecek. Növbəti tapşırıqlarımız isə siz aşağı siniflərdən də öyrənmişsiniz. Vaxt fərqinin hesablanması ilə bağlıdır və verilmiş qlobus deməli konturu üzərində müəyyən göstəricilər, məntəqələr qeyd olunub və həmin məntəqələrdə vaxt fərqlərini necə hesablayacaq ona diqqət yetirək. S və Y məntəqələri arasında yerli və qurşaq vaxt fərqləri nə qədərdir? Biz həmçinin bilirik ki, məntəqənin həm yerli vaxtı, həm də qurşaq vaxtı var. Yerli vaxt hər bir meridianın üzərində olan vaxtdır ki, bu bütün meridian nöqtələrində bərabərdir. Qurşaq vaxtı isə həmin meridianın yerləşdiyi əsasən orta meridiana görə müəyyən olunur. Təbii ki, burada bəzi ölkələrin özlərinin qəbul etdiyi qurşaq vaxtları da var. İndi biz nəyə diqqət etməliyik? S və Y məntəqələri arasında yerli və qurşaq vaxt fərqləri nə qədərdir? S məntəqəsi yerləşir 45 dərəcədə, 45 dərəcə şərq uzunluğunda, Y məntəqəsi isə 75 dərəcə şərq uzunluğunda yerləşir və biz əvvəlki siniflərdən onu da bilirik ki, əgər məntəqə yerləşdiyi coğrafi uzunluq 15-ə bölünən, yəni qalıqsız bölünən ədəd üzərindədirsə, deməli həmin məntəqə həmin saat qurşağının orta meridianı üzərində yerləşir və həmin məntəqələrdə yerli vaxtla qurşaq vaxtı arasındakı fərq sıfıra bərabərdir. Və 45 dərəcəlik uzunluğun üzərində yerləşən S məntəqəsində yerli vaxtla qurşaq vaxtı üst-üstə düşür. Y məntəqəsi də 75 dərəcə olduğuna görə o da 15-ə qalıqsız bölünən ədəddir. Orada da qurşaq vaxtı ilə yerli vaxt üst-üstə düşür. Aradakı dərəcə fərqini biz müəyyən etməklə 45 və 75 dərəcə arasındakı dərəcə fərqi 30 dərəcədir. Eyni yarım kürədə olduğuna görə böyüyünən kiçini çıxırıq. 30 dərəcə fərqi 2 saat vaxt fərqinə bərabərdir, yəni 120 dəqiqəyə. Eyni zamanda saat qurşaqları ilə hesablasaq 45 dərəcə 3-cü saat qurşağına, 75 dərəcə 5-ci saat qurşağına düşdüyünə görə aralarındakı qurşaq vaxt fərqi də 2 saat qurşaq vaxt fərqi edəcək. B nöqtəsində yerli vaxt 15:30-u göstərirsə, B nöqtəsi gördüyümüz kimi Greenwich meridianı üzərində yerləşir. 15:30-u göstərirsə, A və S nöqtələrində yerli vaxtla saat neçə olar? A məntəqəsi 30 dərəcə qərb uzunluğunda yerləşir, S məntəqəsi isə 45 dərəcə şərq uzunluğunda yerləşir. İlk öncə gəlin onlar arasındakı biz fərqləri müəyyən edək. Görürsünüz ki, B ilə A arasındakı dərəcə fərqi 30 dərəcədir. 30 dərəcə 2 saat edir, yəni 120 dəqiqə edir. Və əgər B məntəqəsində vaxt 15:30-dursa, A məntəqəsi ondan geridə olduğuna görə 15:30-dan biz 2 saata çıxmaqla A məntəqəsindəki vaxtı müəyyən edə bilərik. Buradakı vaxt eləyəcək 13:30. S məntəqəsində isə aradakı dərəcə fərqi 45 dərəcədir. 45 dərəcə 3 saata bərabərdir, eyni zamanda 180 dəqiqəyə bərabərdir. B məntəqəsində əgər 15:30-dursa, S məntəqəsi 3 saat ondan irəlidədir, şərqdə yerləşdiyinə görə. Və biz 15:30-un üzərinə 3 saati gəlsək, 18:30 qiymətini almış olarıq. Sxema əsasən A məntəqəsindən 200 dəqiqə irəlidə və 2 saat 40 dəqiqə geridə olan B və C məntəqələrinin müvafiq olaraq hansı coğrafi uzunluqlarda yerləşir? Gəlin indi sizinlə birlikdə müəyyən edək. Bunun üçün biz A məntəqəsindən 200 dəqiqə irəlidə, yəni irəlidə olduğuna görə o həmin məntəqədən şərqdə yerləşir və bunun üçün biz 200 dəqiqənin neçə dərəcə olduğunu müəyyən etməliyik. Bildiyimiz kimi 1 dərəcə əgər 4 dəqiqədirsə, bu zaman gəlin tapaq görək. 200 dəqiqə neçə dərəcə edir? Bu dərəcəmiz 50 dərəcə edəcək və 22 dərəcə şərq uzunluğundan 50 dərəcə şərqə gedəcəyik. Bu məntəqə təbii ki 72 dərəcə şərq uzunluğu edəcək. İkinci isə S məntəqəsinin hansı coğrafi uzunluqda yerləşdiyini müəyyən edək. Bunun üçün 2 saat 40 dəqiqənin neçə dərəcə olduğunu tapmalıyıq. 2 saat bildiyimiz kimi 120 dəqiqə, 40 dəqiqənin də üzərinə gəlsək, 2 saat 40 dəqiqə 160 dəqiqə edir. Yenə eyni analoji qayda ilə 1 dərəcə əgər 4 dəqiqədirsə, gəlin görək, 160 dəqiqə neçə dərəcə edir? Buradan da hesablama aparsaq, görərik ki, bu 40 dərəcə edir.
Əgər A məntəqəsi 22 dərəcə şərq uzunluğundadırsa, ondan 40 dərəcə biz qərbə doğru irəlləsək, təbii ki, gəlib çatacağıq 18 dərəcə qərb uzunluğuna. Doğru cavablarımız olacaq. Deməli, B məntəqəsi 72 dərəcə şərq uzunluğu, C məntəqəsi 18 dərəcə qərb uzunluğu. Xatırlayırsınızsa, ötən dərsimizdə sizə bir tapşırıq təqdim etmişdik. Həmin tapşırığımız belə idi. Ekvatordan maqnit qütüblərinə qədər olan ən qısa məsafəni müəyyən edin. Təbii ki, biz burada maqnit qütüblərinin yerləşdiyi coğrafi enlikləri bilməliydik. Bildiyiniz kimi, şimal maqnit qütbü 86 dərəcə şimal enliyində, cənub maqnit qütbü isə 64 dərəcə cənub enliyində yerləşir. Bunlar arasındakı fərqi tapmaq üçün müxtəlif yarım kürələrdə yerləşdiyinə görə onlar arasındakı dərəcə fərqi toplanılaraq tapılır və bu 150 dərəcə edir. Əgər biz biliriksə, 1 dərəcəlik meridian qövsünün uzunluğu 111,1 kilometrdir. Bu zaman onlar arasındakı məsafəni də asanlıqla müəyyən edə bilərik. 150 vurulsun 111,1, bu da eləyir 16665 kilometr. Dəyərli şagirdlər, növbəti dərsimiz üçün tapşırığımız isə bölmənin sonunda verilmiş ümumiləşdirici tapşırıqlar olacaq. Sizlərə zehin açıqlığı, ordumuzu isə uğurlar arzu edirik. Diqqətinizə görə sağ olun.